Bu tamaşa Gürcüstanın arxeoloji məkanlarından birində oynanır. Burada yaşı 1,8 milyon ildən çox olan insanın kəllə sümüyü tapılmışdı. Bura Dmanisi şəhəridir. Paytaxt Tbilisi'dən 65 kilometr cənub-qərbdə yerləşir. 2007-ci ildə qədim kəllə sümüyü tapılanda bu şəhər dünya xəbərlərinin başlıqlarına çıxmışdı. Lakin bu yaxınlarda şəhər xəbər başlıqlarına zoraki etnik toqquşmalar görə çıxdı. Bu tamaşanın əsas ideyası şəxsiyyətin doğuluşudur. Burada söhbət tayfa təfəkküründən qopmaqdan, fərqli insanlara hörmət etməkdən, onlardan qorxmamaqdan gedir. Bu işin özü də üçün rahatça uçuxuz. Laşa Çıxvimiyani Dmanisi Dövlət Teatrının bədii rəhbəridir. Bu bir növ həm təsadüf, həm də öncə görməkdir. Biz tamaşanın üzərində işi fevralda başlamışdıq. Həmin zorakı hadisələr isə may ayında baş verdi. Onda biz sürü təfəkkürünün yaratdığı problemi gördük. Sürü təfəkkürü şəraitində şəxsiyyət özünün fərqli baxış və azad seçimi ilə həyata gələ bilmir. Mayda baş verən toqquşmalarda dəyənək, armatur və daşla silahlanmış yüzlərlə adam iştirak etmişdi. 1989-cu ildən bəri bu bölgədə belə zorakılıq olmamışdı. Bir tərəfdə etnik Azərbaycanlılar, digər tərəfdə isə Gürcü etnik qrupu Svanlar idi. Svanlar burada 1987-ci ildə kəndlərində torpaq sürüşməsi baş verəndən və evləri dağılandan sonra məskunlaşmışdılar. Məlumata görə toqquşma bir Azərbaycanlının dükanında baş vermiş hadisədən, müştərinin hissiyə pivə tələb eləməsindən sonra başlamışdı. Rusça danışan bu Azərbaycanlı şahid öz versiyasını təqdim eləyir. Buna baxmayaraq, dava dalaşın necə başlandığına dair müstəqil mənbədən məlumat yoxdur. Orada 4 svan vardı. Dükana gəlmişdilər. Onlar satıcı qadından nisiyə mal tələb eləyiblər. Qadın bu tələbi rədd eləyəndə onlar küçə söyüşü söyməyə başlayıblar. Onda bir cavan oğlan onlardan soruşub ki, niyə qadını söyürsüz? Onlar dükandan çıxanda həmin oğlanı vurublar. Bunun ardınca başlanan davadalaş təhlükəsizlik kamerasına düşüb. Sonradan bu video yazı sosial mediada dövr eləyib və ertəsi gün daha böyük toqquşmalara təkan verib. Lakin bu gərginliyin kökləri gedib sovet vaxtlarına çıxır. O vaxt svanları ekomigrant adlandırırdılar. Dmanisi'de 1987-ci ildən məskunlaşmış bu ekomigrantlara bura gəlişləri barədə sual verəndə ilk cavabları, ilk kəlmələri bu olur ki, onlar gələndə burada bircə dənə də olsun Gürcü məktəbi olmayıb. Onlar deyirlər ki, belə yerə uyğunlaşmaq çox çətin idi. Teatrın bədii rəhbəri Laşa Çıxvimiyani burada köçkün Svan ailəsində 1980-ci illərdə doğulub. O inanır ki, teatr ixtilafları aradan qaldırmaqda vasitəçi ola bilər. Buna görə də o həm Azərbaycanlı, həm də Gürcü kəndlərində tamaşalar göstərib. Çıxvimiyani deyir ki, Svanlar burada məskunlaşandan sonra etnik cəhətdən qaynayıb qarışmağa güclü müqavimət göstəriblər. Ekomigrantların məskunlaşdıqları şəhər kənarında onlar üçün qəsəbə salınıb. Dmanisi'də Azərbaycanlılar yaşayırdılar. Etnik Gürcülər əsasən Dmanisinin kənarındakı kəndlərdə idilər. Məsələn, mən deyə bilərəm ki, mənim babam Dmanisi'də ev almaqdan imtina eləmişdi. Əvəzində ona Gürcü kəndində ev verilməsini istəmişdi. Şəhərin başqa bir tərəfində Fəridə İsmailova özünün ən yaşlı xəstəsi Sonaya baş çəkir. Sonanın 100 yaşı var. Fəridə İsmailova Dmanisi yaxınlığında əhalisi tamamilə Azərbaycanlı olan kənddə doğulub. O burada 37 ildir ki, tibb bacısı işləyir. Fəridə Svanların gəlişini etnik davadalaş və qarışıqlıq dövrü kimi xatırlayır. O Sona ilə Azərbaycanca, bizimlə isə Gürcüzə danışır. 1980-ci illər idi və buralarda qarışıqlıq vardı. Azərbaycanlıların yarısı çıxıb getmiş, yarısı da qalmışdı. Mən və qaynanam uşaqlarımla burada qalırdıq. Qarışıqlıq 1989-cu ildə bir toyda düşən dava ilə ən yüksək həddinə çatıb.
Amma başqa yerlərdə də Svanlar və Azərbaycanlar arasında kiçik davadalaş olurdu. Bu adətən restoranlarda yeyib içəndən sonra baş verirdi. Fəridə deyir ki, o ən əsası ərinin qəbrinin dımanisidə olmasına görə burada qalıb. Onda çətin vaxtlar idi, amma Sovet İttifaqının çökməsi ilə vəziyyət daha da qəlizləşib. O, həmin vaxtdan sonra işdə rus dilindən istifadə eləyə bilməzdi. Mən Azərbaycan məktəbini bitirmişəm. Gürcücə bir kəlmə də bilmirdim. Mənim həkimim Marina Gürcüdür. Mən onunla işləməyə başlayanda, onun bacısı uşaqları məktəbə təzəcə gəlməyə başlayırdı. Uşaqlar mənə gürcə hərflərini öyrətdilər. Bu, o vaxtlar idi ki, bizə demişdilər ki, gürcücə bilməyənlər xəstəlik anketlərini və başqa tip sənədlərini tərtib eləyə bilməzlər. Və işlərini itirməli olacaqlar. Jurnali bir anket edib də arında yumuşaq olsun. Fəridə İsmayılovanın hekayəti tipik deyil. 1980-ci illərin sonlarında ayrı yaşayan icmalar əsasən elə olduqları kimi də qalıblar. Onların görüşdükləri az sayılı yerlərdən biri də bazardı. Lakin Çıxmiyani hətta burada da biz və onlar mentalitetinin etkin mövcud olduğunu deyir. Heç bilirsiniz hər iki tərəfdən necə şeylər eşitmişəm? Mənə deyirlər, yalnız öz millətimdən mal almalıyam ki, obri tərəfə xeyir verməyim. Daha dərin problemlər gündəlik həyatda yaranır. Kimsə başqa millətə aid olduğuna görə ictimai nəqliyyatda səninlə kobud rəftar eləyə bilər. Bu, bankda da, mağazada da baş verə bilər. Sənsə bu əhval ruhiyyəni özünlə evə aparırsan, qanqaraçılığı ailənlə bölüşürsən. Bütün bu xırda detallar üst-üstə qalanır. Bax, onda nisiyə pivə söhbəti də partlayış yarada bilər. Ludis nisiyə şeyləbə qaxdı səbəbi, rol daskıdır sizdə qorun. Şəhərin o bir başında isə Fəridə İsmayılova böyük nəvəsi Oğuzu Gürcü rəqs dərnəyinə gətirib. O israr eləyir ki, onun Dmanisi-də etnik yanaşı yaşamayla heç bir problemi yoxdur. Amma əlavə eləyir ki, başqaları üçün belə problem var. Fəridə İsmayılova deyir ki, övladlarını və nəvələrini gürcü dilini öyrənməyə həvəsləndirir. Fəridə İsmayılova deyir ki, toqquşmaların niyə başlandığını deyə bilməz. Təəccüblənir ki, adi həyatda svanlarla asanlıqla yola gedə bilir. Amma sonra görürsən ki, belə zorakılıqlar baş verir. Fəridə deyir ki, hətta davadalaşdan sonra da gürcülərlə münasibəti normal olub. Amma Dmanisi-də baş vermiş qarşıdurmada işi ucuda görünüb. Bu münaqişə iki icmadan olanların əl tutub barışması ilə bitib. Bir də ki, yaxşı ki, ağır xəsarət alan olmayıb. Tbilisi-dəki Demokratiya Araşdırmaları İnstitutunun hesabatında deyilir ki, bu hadisədə ifrat millətçi gürcü qruplaşmaları ixtilafı daha da qızışdırmağa çalışıblar. Gərginliyi bəlkə də bu alovlandırıb. Amma belə görünür ki, bu toqquşmalar həm də indiyəcən qalmaqda olan narazılıqlar və problemləri əks etdirir. Allah, Allah, Allah.